Bu meşke degen oh, məni məyus elədi can. Bu meşke degen oh, məni məyus elədi çox. Ey kaş deyeydi gözümə meşke degen oh. Bəsteydi hayatım bu sua, candan usandım. Su meşkime oh deydi, özüm canı dayandı. Əsqər ətəşə, mən şərəri xiclətə yandı. Ey kaş deyeydi gözümə meşkə deyən oh. Mən can bekəfəm, vəqfidi bu canı Hüseynə. Yox bakım ölümdən, vəli ey ləşkər kiyinə, vermişdi mənə bu qurumuş məşki səkinə. Ey kaş deyidi gözümə məşkə deyən. Gördüm ətəşindən saralıb sunəti əsxər. Pozdu pozulan halətimi haləti əsxər. Az yavrə vurun, bəsti mənə xicləti əsxər. Ey kaş deyeydi gözümə məşkə deyən oh. Oh, cismimə mağildi mənim, mən oha mağil. Oh, cismimə mağildi mənim, mən oha mağil. Bu oh niyə bəs getdi xəta, olmadı hail. Məşk üstə deyib, zəhmətimi eylədi zalim. Ey kaş deyeydi gözümə məşkə deyən. Layiq deyilər çənd bu can ilə bu baş qardaş Hüseynə, əmma o məni etmişdi atam yoldaş Hüseynə. Mən nonkərəm ərgiz deyiləm qardaş Hüseynə. Ey kaş deyeydi gözümə məşkə deyən o. بسم الله الرحمن الرحیم الحمد لله رب العالمین السلام علیک یا ابا عبدالله و علی الارواح التي حلت بفنائک. انسان به اجتماعی موجودی یعنی تهلیهده الیا بلمز یاشیا نیازی واردی احتیاجی واردی ایری انسانلارنا با هم زندگی الیا و انسانلار بیربیرینین niyazların, ehtiyacların bərabürdü eləyələr. Hər kəsün hər nəyə niyazı var, əlindən gəlmi, ayrısı ona kömək eləyə və həmçinin bu əgər ayrı adamların niyazı var və işi var, onları əncam verə. Və bu ehtiyacı vardı ki, bu camiənin bir sərpərəsti ola, bir böcü ola. Bu sərpərəst və böc, o iki bu caməni idare eləy, bir seri xüsusiyyat və bir seri imtiyazları, sifətləri gəri ola ta eləyə bilə o camiəni düz hidayət eləyə, ta eləyə bilə o camiəni düz məqsədə çatdıra və o insanlar ki bu camiədə yaşayırlar, onları saadət səmtinə hərəkət verə. Əflatun kitabı vardı be nam Cumhuriyet. O kitapta Eflatun deyir ki, o şəxsi ki istey camiənin böcü ola, o şəxsi ki gərək camiənin hidayətin, camiənin rəhbərisin, əlin ala camiədə rəis ola, mərdumun böcü ola, o gərək vilayəti fitrisi ola. Əgər vilayəti fitrisi olmasa eləyə bilməz camiəni saadətə və xoşbəxtliyə soğ verə və yetirə. Vilayəti fitri yan nə mənə? Vilayəti fitri yəni o şəxsün vücudində, fitrətində, içərisində Allah xəlq elədiyi və verdiyi
o umurattaki bunun vücudunda vardı bir meyl ola, bir kuvve ola, ki o kuvve ve o meyl bahis ola ki bu öz elinin altında olanlara yetişe, onların saadetinin dalacak ola. Eynen bir ata kimin, ata necə uşağa məhəbbət eləməyə, uşağa xidmət eləməyə dəstur almay, biri əmr eləməy atıya. Ata hətta bir xatiri bu içi niyazı yolu ona görədür. Ata vəxti uşağı bir dərd tapı, bir mərizlik tapı, xəstəlik tapı, bu özü xəstələnir və ona görə xidmət eləyir. Buna deyər vilayət-i fitri. Sana kurban ola kızlarım o ya şarap. Düşende torpağa sakkayı Kerbela üz döndürüp hiyame hitap etti ya eha kesildi taqatime yar mehriban sensiz misavlı kunçeye gül bağrım oldu kan sensiz
alıbdı dövrəmi yüz min səvarə, mən yalqız. Vururlar peykərimə tiri can sitan sənsiz. Fəraltə getdim edəm tişnə ləbləri sirab, özüm su içmədim ey şah kamran sənsiz. Ne kadar elim vardı, ne kadar elim vardı, koymadım elem yatsın. Bu kol vermedi birden bana eman sensiz. İki kolum kesilip sonra meşkim oklandı, yaralı sinem olup oklara nişan sensiz. Adım zamanədə səqqa, su üstə oxlandım. Boyandı qan ilə cismim, çox ərqəvan sənsiz. Əcəl dolub gözümə intizarını çəkərəm. Əcəl dolub gözümə intizarını çəkərəm. Gözüm yolunda qalıb çıxmayır bu can sənsiz. Başım diz üstə alıb gözlərimi bağlamasan, iki qolunu salıb boynuma qucaqlamasan, olunca ruzi cəza eylərəm fəqan sənsiz. Ruzi cəza sənsiz. Velayət-i fitri necə bir şəxsdə mümkündür ola? Bir şəxs, bir ayrı şəxsə vəli ola, ata oğladına vəlidir, sərpərəst idi, onun umuratı, onun işləri bunun nərindədir və bu ata da xeyrxah diyona, nəinki bir dəsturla, bir bərnami xassınan Allah bir cür xəlq eləyib atanı ki, balasına xidmət eləyə, balasına xeyrxah ola. İnsanlarda da bəzilərin Allah bir cür xəlq eləyibdir ki, bəqiyyə insanlara vilayəti vardı, bəqiyyə insanlara xeyrxahdılar, bəqiyyə insanların yaxçılığını istəyirlər. Nəinki dəstur alalar, nəinki yalancı bir özləri üçün halət cürriyalar, bir sifət cürriyalar ki, deyələr biz istiyoruz xidmət eləyək. Nə, əslən Allah onların vücudun belə qərar veribdi ki, bunlar xidmət eləməsələr, eləyənməyələr qalalar. Necə ki, dədə balasına, əgər bala məxəst ola, əgər bala məriz ola, ata yetişməsə qala bilmək. Cəmiədə də Allah-u Teala bir iddəni belə qərar veribdir. Onlar ki, bu sifətdən, bu imtiyazdan, vicəcidən bəhrələri vardı, onlar imamlardı, peyğəmbərlərdi. İmamlar və peyğəmbərlər fitri vilayətləri vardı. Yəni, istəyirlər fitrətən, bu meyl var bunlarda ki, xidmət eləyələr mərduma. Mərdumi saadətə çatdıralar, vəl o özləri zəhmətə düşələr, vəl o özləri əziyyət olalar. Özlərinin əziyyət o zəhməti mühümdür. Həzrəti Peyğəmbər bəd əz cəngi ba kuffar, küffarla cəng eləmişdilər, əsir tutmuşdular, bu əsirləri aparıydılar. Həzrət bir ləhzə bir təbəssüm elədi, bir ləhzə bir güldü. O küffardan biri qeyrətinə dəydi. Narahat oldu, Peyğəmbərə dedi, bizi əsir tutub san güləysən. Həzrət buyurdu, nə, mən sizin zillətüzə və əsir olmağıza gülməyəm. Mən buna gülməyəm gəldi ki, mən sizi zəncirləyib zorla istəyəm aparam behiştə. Mən
علاقه مندم، من میلیم وارد سیز جدسوز بهشته و اوقت بو علاقه میل چوختو چی مجبورم زورنان سیزی بو هدفه یتیرم. السلام علیکم. بو گیزه حضرت ابلفزه اماننامه گلیب دشمنه، آغر گیزه دی دشمن اماننامه گتریب ابلفزه تقدیم ایلیمیر ki sen gedə bilərsən, sənə toxunmayacaq. Şimir çağırır, o eytima eləmir, xeyməsindən çıxmır. İmam Hüseyin ağa deyir, qardaş, get gör nə deyir, düşmən də olsa səni çağırır. İmam deyəndən sonra gedir, deyir, şirin-şirin danışır. Deyir, əvvəl-fəz sənə amannamə gətirmişəm. Getmək istəyirsənsə get, sənə toxunmaram. Baxır deyir, sənə də lənət olsun, bu amannaməni yazan valiyə də mənə amannamə gətirmişsən. Alır cırır, atır qoyur yerə, gedir xeyməsinə. Birdən görür, Əli Əkbərin səsi gəlir. Gəlir deyir, əmi, atam səni çağırır. Yavaş yavaş ədəblə gəlir dayanır İmam Hüseyn ağanın müqabilində. Ayla gün üzbəüz dayanır. Baxır deyir, İmam Hüseyn deyir, heç kimi qardaş utandırmaq bizə adət deyil. Fikrin olsa getməyə Zeynəb də narahat deyil. Deyir, əvvəl-fəz ədəbindən başına aşağı salır, qardaş hara gedim, haram var hara gedim, sizdən başqa kimim var? Görür İmam Hüseyn danışmır. Bilirsiniz əvvəl-fəz ağa hara gedir, gedir xanım Zeynəbin xeyməsinə. İmam Zaman ağa buyurub dərdi üz olanda gedin bibim Zeynəbin qapısına. Əvvəl-fəz ağa gedir xanım Zeynəbin xeyməsinə. Baxır deyir, sərbəsər murəcilərində Murtəzanın qanı var. Bacı, eşküz ilə qətirə-qətirə qanımın cəryanı var. Dərdiməndəm, dərgahızda dərdimin dərmanı var. Bacı, dur bir himayə eylə, ağam qovmasın məni. Deyir, görür Zeynəb başın salır aşağı ki, əvvəl-fəz Hüseyn danışmasa mən nə deyim. Deyir, belə olanda çıxır xeymədən. Balalar hamısı düzülüb xeymənin qabağına. Keçir onların arasından, baxırlar görürlər, başından döyüş papağın açdı qoydu yerə. Belindən qılıncın açdı qoydu yerə. Ayaq yalın baş açıq, uşaqların arasından keçdi getdi. Birdən çöndü Hüseynə baxdı. Dedi, Hüseyn elə bilmə ayrı qapıya gedirəm. Gedirəm Nəcəfə atam Əlinin qapısına. Salam aleykə ya. Babəl həvə cələl. السلام عليك يا أبو الفضل العباس قلم جزم دادد جس شاه ميار Qolum gözümdə dedi cəssə şahimə yarəm Qana batan qəmərəm seyr qəmdə səyyarəm Hüseynimə
Ali elden ceden alam doğranam. Ali'nin oğlu der porçaram ne ayrılmaz kol ceder özü yanma. Alemden ayrılmaz. 35 ilde teze bildim ömrümün dadını. Çıxatmışam nəzərindən cəhanın hər zadını. Mən şurə Əbəl Fəzl ol Abbas gör nə gözəldi 35 ildə təzə bildim ömrümün dadını çıxatmışam nəzərimdən cəhanın hər zadını o kəs ki dinə Dəsi fulad misli möhkəm ola Qolu da düşsə onun sinəsində pərçəm ola Ruz-i aşura qəmər vəli haşim yüzün dolandırın xeymə səntinə Hüseyn canda yaxirin nəfəslərimdir Suyun yolunda gözüm getdi, qollar oldu gələm. Suda calandı, yüzüm yoxdu xeymə qaha gələm. Hüseyn, yüzümü görməyə bu halda var Hüseyn. Əcələm Hüseyn fəqət bir dənə arzu var indi Yüzümü görməyə bu halda var Hüseyn Əcələm Gözüm gəzir səni Bu fəxri kəsb edəm özümə Əya qıvı qoyasan üç pər oxu dəyən gözümə Xiyamı tərk edib əlqissən şahı məzluman Elə ki əbəl fəzin səsin aldı xeymədə Yetişdi nəhrin fərat üstə gözlər giriyan Vəzir bildi çatıb baş üstünə sultan O halda verdi Hüseyn Qardaşı zəhməti özünə Cəmal-ı Mahi Hüseyn bəlkə görsənə gözünə Ətri Əbi Əbdillahi ta'al diyə bəlfəz İstədi gözlərin aça Hüseynə baxa, ağasına baxa Onda gördü elə səs gəliyə bəlfəz And ola nənəm Zəhranın canına Dair ağzını örəm aşma gözünü qardaş Gözü çıxsın Sitəm ilə gözü ox vuranın Beli sinsin atam oğlu Belimi sindiranın Ay əbəlfəz Ay qardaş Ay qardaş Məni dərdin dildən saldı Ay qardaş, ay qardaş Bu Hüseynin bir kəs qaldı Ay qardaş, ay qardaş
Hüseyin'in bir ças kaldı. Hazreti Əbəlfəzl ağa az cümle o böyüklerden idi ki, Hazretin çoxlu böyüklükleri, çoxlu xasiyyətleri ve sifatları vardı ki, tek-tekinin üstünde gerek söhbət ola. Veli onların içinde mümtaz bir vicici, mümtaz bir xasiyyət Hazretin əmannaməni rədd eləmək idi. O mövqeyyətdə insan özün qərar verə. O zaman ki, cəng və döyüş dərvağı ittifak düşəcək və zənn-i qəvi bunadır ki, əshab şəhid olacaqlar və həmin bahis oldu ki, Şəb-i Aşura biiddə qoydular, getdilər. Həmin ləhzədə Əbəlfəzl ağıya əmannamə gətirirlər. Xub, bir dənə zəifül iman adam müvazibdir, yəni dərvağı müraqibdir və izdəyi ki, beləncə bir dərxast gələ ta meydandan özün rahatlıya. Amma Əbəlfəzl ağa buyurdu, mən bu zillətə tən vermərəm və bu əskihliyi, kiçikliyi qəbul eləmərəm. Yandan baxaram bu yaralı peykərə qardaş. Yandan baxaram bu yaralı peykərə qardaş. Xəndan gülə bənzər dağılıb çöllərə qardaş. Cismində çatıb baş başa sünbül kimi qardaş. Var hansı çəməndə belə xoş mənzərə qardaş. Dur gör nə qiyamətdir bugün xeymələrimdə. Dur gör nə qiyamətdir bugün xeymələrimdə. Yerdən ucalıb nağlə səsi göylərə qardaş. Yatdı ələmin. Yatdı ələmin. Sındı belim, çağırəm azaldı, ey vay mənə, vay itrəti peyğəmbərə, qardaş. Düşmənlər içində görürsən yaldızam. Düşmənlər içində görürsən yaldızam indi, dur eylə himayət məni bir yavərə, qardaş. Dəva günü sən şiir idin, ey şiir-i şücaət. Sən varis idin şiir-i xuda, heydərə qardaş. Dur, dur, al ələ şəmşirini, düşmən qabağın kəs. Ey qalib olan cəngidə bir ləşkərə qardaş. Aya, bu o əldür hamı əllərdən ucaydı. Aya, bu o əldür hamı əllərdən ucaydı. Qət etdi qəza onun əli saldı yerə, qardaş. Bir gün qurular məhkəmiyi ədli ilahi. Bir gün qurular məhkəmiyi ədli ilahi. Qəhri ilə dəyər ərz-ü səma bir-birə, qardaş. Fəryad o gün dağıt o saatdən Əbülfəzl, bu əlləri zəhra gətirən məhşərə, qardaş. Bir özgə qiyamət olur məhşər günü bərpa, baxdıqca anam Fatimə bu əllərə, qardaş. Çün ümmətə əsbab-ı şəfaətdir bu əllər. Çün ümmətə əsbab-ı şəfaətdir bu əllər, məhbubdir dərgahı həqi davərə, qardaş.